Maraqlı işarəsi verilsə də buna məhəl qoymayaraq Heydər Əliyev prospektində nəqliyyat axınına əks istiqamətdə hərəkətinə davam etdirən edən sürücü həbs edilib. Media TV xəbər verir ki, sosial şəbəkədə yayılan məlumata görə sürücü həmin vaxt narkotik vasitəsinin təsirində olub. Bakıda magistral yolda hərəkətin əks istiqamətinə sürərək həm özü, həm də digər sürücülərin həyatını riskə atan sürücünün sonda yol patrulu xidmətinin əməkdaşları qanuna müvafiq şəkildə saxlamağa nail olublar. Görüntülər sürücünün hərəkətini özündə əks etdirir.